Bəli, 4 otaq, 2 mərtəbə ideal evimizin təqdimatında. 2 sotda da həyətə 2 maşın rahat girir. Belə görünüşə malikdir. Evin fundamenti də betondur. Tam ideal. Varatası jalüzdür, pultla açılır, böründə də əl qapısı. Dövlət suyuna da, yəni hər şey var. Suyun şotçki, işığın şotçki, qazın şotçki. Başa məhəlləyə açılır qapısı. İşıq şotçki gördüyünüz kimi, plus da bu da qaz şotçki. Şotçkiləri hər biri var. Paket damdır qapının üstü. İndi evlə sizi tanış eləyirəm. Ev yerdən 3 daş kürsülüdür. Daxil oluruq. Bax belə birinci mərtəbəmiz beton pilləkandır. İdeal görünüşə malikdir. Şkafı yığılıb ayaqqabı qoymaq üçün qonaq otağı. Qonaq otağının ölçüsünə baxın. İdeal. İstipoldu yerimiz dostlar. Yəni bütün otaqlar istipoldu. Hətta internetinə qədər hamısı çəkilib. Lüstr, aboylar, yəni TV stand yeri, hər şey var da. Tam dörd dörtlük ev. Sanitar qovşağı. Yenə qeyd edirəm, birinci mərtəbə tamamilə istipoldu. Bir dənə belə geniş mətbəx. İndi ikinci mərtəbə ilə tanış olaq. Şimdi pilləkən hissəsidir. Balkona çıxış birbaşa burdandır. Baxın dostlar. Balkon hissədir. Sağ tərəfdə belə bir yataq otağı. İkinci mərtəbə istipol deyil dostlar. İkinci mərtəbədə kombi sistemidir. Bu ikinci yataq otağımız. Bu da üçüncü yataq otağı. Lüstr aboylarından hamısı var. İkinci mərtəbənin də adlı sanitar qovşağı var. Amma yerimiz istipoldur. Asma tavanla. Qiymət 125 min. Qaz, işıq, dövlət su hamısı var.